Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinizin minnettarım bizi izlediğiniz için. Azərbaycan ərazilərində müvəqqəti yerləşdirilən Rusiyalı sülh məramlıları kontingentinin komandanı General-Mayor Andrey Volkov Azərbaycanın Müdafiə Nazirliyinin Rusiya Federasiyasının sülh məramlılarının rəsmi məlumatlarında Azərbaycan ərazilərinin adlarını uydurma erməni toponimləri ilə qeyd etməsinə münasibət bildirib. Rusiyalı sülh məramlıları kontingentinin komandanı General-Mayor Andrey Volkov Real TV'nin suallarına cevaplandırıp, General Mayor Andrey Volkov deyib, bir daha burada mən elan etmək istəyirəm ki, biz bütün toponimleri dəstəkləyirik. Biz Azərbaycan tərəfinin yer adlarını necə var elə də yazırıq. Türkiyə-Rusiya Birgə Monitoring Mərkəzində bütün sənədlərdə də yer adları Azərbaycan tərəfinin bizə göndərdiyi kimi yazılır. Rusiya Müdafiə Nazirliyinin saytında adlar başqa cür yazılır. Biz sülh məramlılar necə lazımdırsa elə də yazırıq. Siz bizim sənədləri yoxlaya da bilərsiniz. Təəssüf ki, mən onlara görə cavab verə bilmərəm. Orada hansısa saytda səhv yazıla bilər. Biz necə lazımdırsa elə də yazırıq.